Salam. Dərlə Azərbaycanlılar hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyir. Bu günləri sizə Momaroza Heydər Əliyevi yaxından təqiq edəcəm, amma az sonra bu videonun axırında dünənləri bilirsiniz ki, İlham Əliyev dibil bizim ulu babalarımızı təhqir edib Məmməd Əmin Rəsulzadəni Yerevanın Ermənlilərə verməsində ittiham eləyib. Dibil Valik oğlu. Gəl səni 102 il bundan əvvəl tarixə aparım. Həmin torpaqlar güzəş yolu ilə verilib. Çünki Azərbaycan dövləti və cümhuriyyəti yaradılması üçün 4 aya Bakı işğaldan azad olub, 2 aya Şuşa işğaldan azad olub və Qarabağa üçrəngli şanlı bayrağımız sancıldı. Məmməd Əmin Rəsulzadə 97.300 kvadrat metr Azərbaycan xalqına torpaq qoyub gedib. Ata-bala həmən əraziləri 67000 kvadrat kvadrat metrə çatdırmısınız. Kimdir xain? Kimdir vətəni satan? Sən deyilmisən? Sənin baban değildi mi? Ermənlərin kürəyini xəliyən. Həmən qısasının nəvəsi değilsənmisən? Aşərafsız alçaq. Sənmi bizim ulu babalarımıza dil muzadacaqsan? sanki xoeynlər öz cəzalarına çatacaqlar. İndi gələk sənin papa qəranfil Heydər Əliyevə. 18 sentyabr 2002-ci il, Gülustan sarayı. Edvard Schwartzeneggerin şərəfinə ziyafət verirdi Heydər Əliyev, corba-cor. Gör. Və həmin ziyafətə Aygün Kazımova da gəlmişdi. Və Aygün Kazımovanı həmin Edvard Schwartzeneggerə Məhəmməd Heydər Əliyev təkcilp eləmişdi. Və ondan sonra Mərdəkan da bağ evinə apartdırmışdınız. Sizsiniz Azərbaycan vətənnəni qoruyan. Sizsiniz Azərbaycan qadınlarını qoruyan, Azərbaycan qadınlarını Məsc Heydər Əliyev pozğunçuluğa çəkmişdi. Siz hamınız cavab verəcəksiniz.